56 il öncə rejissor Rüfət Şabanovun lentə aldığı Liftçi Qız filmi bu gün də tamaşaçılar tərəfindən böyük həvəslə izlənilir. Filmdəki baş obrazları xalq artistləri Taryel Qasımov və Xuraman Qasımova canlandırıb. Liftçi Qız hər iki sənətkarın çəkildiyi ilk film olub. Mənim onda 25 yaşım var idi. İnstitutu da təzəcə qurtarmışdım elə. Qaşımı zad qırtdılar, saçımı qırtdılar da cavanlaşdırdılar. Yəni elədilər mənim də hardasa 19 yaşında oğlan belə. Xuraman Qasımova məktəbli idi, 7-ci sınıfda oxuyurdu. Elə bir böyük bir aktrisadır. Yəni rejissor nə deyirdi, onu yerinə yetirirdi. Özə çox təbii, gözəl belə. Bu günə qədər bəzən görürsən ki, zarafatla məni cüllüt deyə çağırırlar. Yaxşı süjet idi. Əslində bizim müasir bir sadə, müasir bir gənc, cavan qız ki, hansı yeni həyata addım atır, özünü göstərmək istəyir. Bu həyatda xeyirxah bir qız idi. Lalə heç bir zaman özünə vurğun olan qız deyildi. Bəlkə mən o illərdə sizə deyim, əgər mən 13 yaşındaydım, təxminən 18 yaşında qızın aşıq olduğu hissləri, o baxışlar, o göz yaşarır, o halları yaşamaq mənim üçün hələ ki alışmamışdım belə halları. Lalə, kinoya gəlmisən? Hə, baxmaq istəyirdim, bilet axtardım, tapa bilmədim. Xuraman Qasımova bildirib ki, avqust ayında çəkilən dəniz səhnələri daha sonra yenidən payız ayında da çəkildi. Səbəb isə... Məni qorxutmurdu dəniz. Nə üçün? Çünki mən Mərdəkan bağlarında böyümüş bir qızcığaz idim və gündə, yay vaxtında gündə elə dənizdə idik. O səhnələr çəkildi. Yay vaxtında, avqustun sonlarında çəkildi. Filmi artıq montaj edərkən gördülər ki, həmin o dəniz səhnələri bıraq çıxıb. Günlərin bir günündə, noyabrın bax belə ortasıydı. Zəng çalındı, evimizə gəldilər və saatlarla görürəm valideynlərimlə həmən bu filmin direktoru, operatoru gəliblər, söhbət edirlər. Məni dəvət elədilər otağa, bəs təkrar çəkilmək istərsəm mi həmən bu dəniz səhnələrini noyabr ayında. Bax, indi siz o artıq filmdə, filmə daxil olan səhnələr yay aylarında çəkilməyib. Siz hörmətli tamaşaçılarımız, o səhnələr çəkilib noyabr aylarının sonunda. Amma hər şey nəzərə alınmışdı ki, mən xəstələnməyim, qoruyurdular da, həmən bir dənə bir böyük tulub kimi belə bir şey, nə bilim, dəsmallardır, böyük qətfələrdir, hər şey gətirmişdilər. Sənətkarlar bu gün də vaxtaşırı görüşüb, həmin o illəri xoş xatirələrlə xatırlayırlar. Xuramanın 50-liyi idi. Kino evində onunla görüşüydük də, mənə də dəvət eləmişdi və orada görüşəndə mənə dedi ki, gəl şəkil çəkdirək. Bu vaxtda Rüstəm İbrahimov bizə baxırdı ikimizə də. Bu Xuraman bundan istifadə elədi, dedi Rüstəm bəlim, bu Taryel Qasımovu görürsünüz, dedi, hə, görürəm. Deyir, mən bunu sevirdim, bu mənə heç vecinə almırdı, sevmirdi belə. Mən Rüstəm İbrahimov qayıtdı ki, Taryel mənim, mənim sizin zövqünüzə şübhəm var. Deyirəm, niyə Rüstəm mənim? Deyir, belə gözəl qızı sevməmək olar. Mən də dedim ki, Rüstəm müəllim, o Liftçi Qızdan danışır. O vaxt qara arıq şey idi bu. Mən də yaraşıqlı oğlan idim. Mən onun nəyini sevərdim. İndi gözəldir də, indi o başqa məsələ. Bəzən liftin qapısını açmadan hansı mərtəbədə olduğumu bilirdim. Bəsdir, daha yer yoxdur. Yer tapılar. Ani inirsiniz, bu lift rezindən deyil ki. Bugünə qədər onunla dostluq edirik, bizim çox gözəl aktorumuzdur. İndiyə qədər o səhnədə neçə-neçə obrazlar yaradıb, hamısı bax, heç dəyişmir. Yəni onun səmimiyyəti, onun bax, necə həyatdadır, necə həyatda təbiidir, necə də səhnədə. Hər hansı bir obrazı yaradır, insan, tamaşaçı ona inanır. Mənə ondan sonra belə maraqlı ssenarilər təklif olunmadı. Məmnuniyyətlə çəkilərdim. Kaş ki, mən doğrudan da belə bir obraz yaradaydım ki, harada mən tam özüməm, tam özüm. Çünki mənim nə qədər, necə olduğum, insan olduğumu hələ də yaxşı bilmişsiniz.
Xalq artistləri bu gün də sənət yolunda addımlamağa davam edirlər. Taziyel Qasımov aktyor kimi filmlərdə çəkilir, Xuraman Qasımov isə Bakı Musiqi Akademiyasında pedaqoji fəaliyyətlə məşğuldur. Əli Novruzəliyev, Tural Süleymanov, ATV Səhər.